Мотивация какая была, кроме дела? Кроме захотел, да? Ukraynada əsir götürülən daha bir rus hərbçisinin görüntüləri yayılıb. Ukraynaya niyə gəlmirsən, dinç sakinləri nəyə görə öldürdün sualına cavab verən işğalçı ordunun əsgəri bunu pula görə etdiyini etiraf edib. Rus əsgər pula ehtiyacının olduğunu və bunun üçün vuruşmaq üçün Ukraynaya gəldiyini deyib. Əsirin görüntülərini təqdim edirik. Motivasiya qəbə olar, kromin deyil. Kromin zəxətiyəl, da? Veteran kumda yəs, nə təqədə gəlmiş. А зачем деньги? И убивать дальше, блядь, ради денег? Это ты жить, жить? Будешь. Жить? Будешь.